Azərbaycanın keçmiş baş naziri Sürət Hüseynov Gəncə şəhərində dəfn edilib. Əvvəlcə onun vaxtı ilə yaşadığı evdə vida mərasimi keçirilib. Mərasimdə Hüseynovun ailə üzvləri, yaxınları və dostları iştirak ediblər. Vida mərasimindən sonra o 4 saylı qəbristanlıqda valideynlərinin qəbri yaxınlığında torpağa tapşırılıb. Qeyd edək ki, Sürət Davudoğlu Hüseynov 1959-cu ildə Gəncədə anadan olub. O 93-cü ildə baş nazir vəzifəsinə təyin edilib. 94-cü il oktyabrın 7-sində isə vəzifədən uzaqlaşdırılıb. Oktyabrın 14-də parlament Sürət Hüseynovun cinayət məsuliyyətinə cəlb olunmasına, barəsində həbs qəti imkan tədbiri seçilməsinə razılıq verib. Oktyabrın 30-da o, Azərbaycanın milli qəhrəmanı adından məhrum edilib. 1997-ci ildə Rusiyada həbs olunaraq Azərbaycana təhvil verilib. 99-cu il fevralın 10-da ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. 2004-cü il martın 17-sində Prezident İlham Əliyev Sürət Hüseynovu əff edib. O, uzun illərdir Azərbaycandan kənarda yaşayırdı. Sürət Hüseynov uzun sürən xəstəlikdən sonra iyulun 31-də Türkiyənin İstanbul şəhərində vəfat edib. Namazın dualarını bilənlərdən xahiş olunur. Duaları öz ürəyində, anlıqla keçirir.
dilediğiniz mekan orası. Bilmeyenlerimizin sağ yalsın, Hanallah şermesini, ya Alhamdülillah şermesini ölçülerinden teşkilat. Allahu Ekber deyilende sizler benden beraber bu sesle Allahu Ekber deyin. Namaza başlamamıştan önce hamılıkla yarışıp burada iştirak edip vaziyet seçtiniz. Sizlerin hamılıkla bu mertine halallığınız lazımdır ki biz neyin namazına başlayalım. Halallık verirsiniz. Halallık verirsiniz. Halallık verirsiniz. Allahu Ekber. Walil